Gözel, en gözel hislerdir. Kəlbəcərə ilk ayaq basan əsgərlər olacaq. Könüllü gəlmişik, fəxr edirik. Qələbə qazandığımız üçün çox xoşbəxtdir. Əla, inşallah səhərə kimi yatmamışıq. Sevindiniz, həddi hududu yoxdur. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali Baş Komandan. Qarabağ Azərbaycandır. Allah verdiyimizi canı sağ eləsin. Allah qüvvət versin. İşğal altında olan Kəlbəcər rayonu bugün işğalçılardan azad olundu və müzəffər Azərbaycan ordusu Kəlbəcərə doğru irəliləyir. Elə gecə saatlarından da başlayaraq Azərbaycan Silahlı Qüvvələrinin texnikası və canlı qüvvəsi Kəlbəcər ərazində yerləşdirilir. Göygöl rayonunun Toğanalı istiqamətindən gördüyünüz kimi hərbi avtomobillər vasitəsilə Kəlbəcərimizə doğru istiqamətlənirlər. Hazırda durduğumuz bu kənddən Kəlbəcərə təxminən 80 kilometr məsafədə yerləşirik. Ordumuz iki istiqamətdən Kəlbəcərə daxil olacaqdır. İlk istiqamət bizim durduğumuz bu yerdir, Gölgöl rayonunun Toğanalı kəndi. İkinci istiqamət isə Daşkəsən rayonu ərazisidir və Azərbaycan ordusunun bölmələri həmin ərazilərə daxil olaraq dövlət sərhəddi boyu, Ermənistanla Azərbaycan dövlət sərhəddi boyu və digər müəyyən olunmuş ərazilərdə mövqələr tutacaqlar. Uzun illərdir bu işğal torpaqlar işğal altındaydı. Bu torpaqlar artıq azad olunur. Və xalqımızı bununla təbrik edirik. Azərbaycan ordusu təhlükəsizliyi təmin olunmalıdır. Məlum olsun.